Salam hörmətli izləyicilər. Biləcəri Ploşada yaxın bir məsafədə belə bir qanuni 5 otaqdan ibarət, əlavə olaraq artırması da var. 5 otaqlı Leningrad proyekti, mərkəzi istilik sistemi, belə bir qonaq otağı, göründüyü kimi böyük bir qonaq otağı var. Sanitar qovşağı ayrı-ayrılıqda. Göründüyü kimi ayrı-ayrılıqda, tam təmirli vəziyyətdə. Evdə demək olar ki, 5 ildir yaşayış olmayıb. Belə bir mətbəxi, geniş mətbəxi var. Mətbəxin böyüdülüb. Əlavə olaraq mətbəxin də otağın qarşısında geniş reşotkada həyəti var. Bu isə evin podvalıdır. Göründüyü kimi belə bir hündür podvalı var. Demək olar ki, podvalda yaşayış da var. Yaşayış olub uzun müddət. Göründüyü kimi belə bir koridor sistemi. Evin ilkin qiyməti 235 min nəzərdə tutulub. Qiymətdə razılaşmaq olar. Təcili satılır. Əlavə olaraq evin qarşı hissəsində zaborda tikilmiş bir sota yaxın həyətyanı sahəsi var. Belə bir kombi sistemi. Buradan isə bu həmən həyətidir. Gördüyün kimi zaborun içərisində manqalı. Əlavə olaraq oradan podvala girişi də var. Həyətyanı sahəsində olan bir sotun içində evdə tikilib, evin fundamenti də tökülüb, ev tikmək üçün nəzərdə tutulub. Çıraq Əmlak kanalına abunə olun ki, hər hansı bir videolar yüklənəndə sizlərə çatsın. Alana da satan